Özünü təqdim et. Süleymanovamış. Süleymanova nənəmiş və qızı. Tiyamakis dahi uşaqlar mərkəzi məktəbə qədər hazırlıq qrubu şagirdi. Nəmi, əlifba nə deyilir? Hərflərin sıra düzülüşünə əlifba deyilir. Neçə hərfimiz, neçə səsimiz var? 32 hərfimiz, 34 səsimiz var. Neçəsi sahib, neçəsi samit? 9-u sahib, 23-ü samit səsdir. Əlifba cümlünü hansı tarixdə qeyd edir? 1 avqus. Nəmi, səslər neçə yerə bölünür? 2. Hansılardır? Sait və samit. Sait səslərlə samit səslərin fərqi nədən ibarətdir? Sait səslər tənfiz zamanı uzanır, samit səslər isə tənfiz zamanı uzanmır. Aha, bəs səslə hərfin fərqi nədən ibarətdir? Səslər deyirik, eşdik, hərflər isə yazırıb görürük. Aferin. Heca nə deyilir? Heca sözlərin asanlıqla bölünə bilən hissələrinə heca deyilir. Aha. Nərmin sözünü hecalar. Nər, min, iki hecadan ibarətdir. Nəyə görə? Çünki tərkibində iki sait səs var. Hansıdır o sait səslər? İ, ə. Ə, i. Məktəb sözünü hecala. Məktəb. Neçə hecadan ibarət? İki hecadan ibarət. Çünki tərkibində iki sait səs var. Hansı sait səslərdə olar? Ə. Bir də? Məktəb. Ə. Uşaqlar sözünü hecala. Uşaqlar. Neçə hecadan ibarət? 3. Çünki? Çünki təqvimdə 3 sait səs var. Hansı sait səslərdə onlar? U. Aha. A. Bir də? A. Aferin. Nərmin, sözlər nələrdən əmələ gəlir? Səslərdən. Bəs cümlələr nələrdən əmələ gəlir? Sözlərdən. Sözlə cümlənin arasında fərqi izah et mənə. Sözlərlə biz fikrimizi tam ifadə bilmirik. Cümlələrlə biz fikrimizi tam ifadə bilirik. Məsəl üçün, bir sözdür, onu cümlədə işlət. Alma, alma sözdür. Onu desək ki, anam bazardan alma aldı, o cümlədir. Aferin. Cümlələrin sonunda qoyulan hansı doğru işarələrini tanıyırıq? Nöqtə, sual, nida. Aferin. Hansı cümlənin sonunda nəqli, hansı cümlənin sonunda nöqtə işarəsi qoyulur. Nəqil cümlənin sonunda nöqtə işarəsi qoyulur. Aferin. Bir nəqil cümlə söylə. Semit yaxşı oxuyur. Aha. Bu cümlənin sonunda hansı durma işarəsi qoyulur? Nöqtə. Sual durma işarəsi hansı cümlənin sonunda qoyulur? Sual cümləsinin sonunda qoyulur. Aha. Məsəl üçün, bir sual cümləsi söylə. Sizin neçə yaşınız var? Aferin. Bu cümlənin sonunda hansı durma işarəsini qoyacaq? Sual. Aferin. Nida durğu işarəsini hansı cümlələrin sonunda qoyuruq? His, qorxu, kədər, sevin bildirən cümlələrin sonunda nida işarəsi qoyulur. Aferin. Bir nida cümləsi söylə. Urra, atam gəlir. Bu cümlənin sonunda hansı durğu işarəsini qoyacaq? Nida. Aferin. Bu cümlədə hansı his bildirilir? Sevinç. Sevinç, bəli. Al birdən sözlərə nümunə deyək. Ana, ata, həkim, müəllim. Sonra? Parta, stul, stol, karandaş. Bəli. Al birdən sözlər hansı suala cavab verir? Al birdən sözlər. Ana, ata, həkim. Hansı suala cavab verir, nənim? Hansı suala cavab verir? Kim, nə, hara suallarının birinə cavab verir. Məsəl üçün, kim sualına cavab verir, bir neçə ad bildirən sözlər deyək. Kim, ana, ata, həkim, müəllim. Nə sualına cavab verir, bir neçə söz deyək. Nə, dəftər, qələm, kitab. Hara sualına cavab verir, bir neçə söz deyək. Hara, bak, yaşa, ki, sumqayıt. Aferin. Bütün bu sözlər nə bildirdi? Ad bildirdi. Hansı suallara cavab verdi? Kim, nə, hara. Və salam, aferin. İndi əlamət bildirən sözlər haqqında danışaq. Əlamət bildirən sözlərə bir neçə nümunə söyləyək. Bir neçə nümunədir, əlamət bildirsin. Əşyanın əlamətini bildirsin. Məsələn, taxta, stol. Bəli, sonra? Dağ, stol, qarəbi, stol. Deməli, bu hansı əşyanın əlamətidir? Əşyanın adı nədir, qızı?
Stol. Bəs onun əlamətləri hansılar oldu? Hansı sözlər onun əlamətləri oldu? A. Taxtadan olması, bir də forması, dairəvi olması. A. Taxta, bir də dairəvi olması onun əlamətini bildirdi. Və hansı suala cavab verdi qızım? Necə stol? Necə, nədir, hansı? Deməli, əlamət bildirən sözlər hansı suallara cavab verir? Necə, nədir, hansı? Və əşyanın nəyini bildirir? Əlamətini bildirir. Afərin. Məsəl üçün, nəmin? Yediyimiz yeməyin əlaməti necə ola bilər? Nə ola bilər? Dadlı yemək, duzlu yemək, duzsuz yemək, şirin yemək, soğuk yemək. Bütün dadlı, duzlu, şirin, duru, qatı bunlar hamısı nə bildirən sözlərdir? Əlamət bildirən. Afərin. Bir neçə hərəkət bildirən sözlər söyləyək. Elə sözlər söyləyək ki, onlar hərəkət bildirsin. Yatmaq, durmaq, qaçmaq. Afərin. Hərəkət bildirən sözlər hansı suallara cavab verir? Nədir? Edəcək. Suallarından birinə cavab verir. Afərin. Söz birləşməsi nə edilir, Nəmi? İki və daha artıq sözlərin birləşməsindən əmələ gələn sözlərə söz birləşməsi deyilir. Məsəl üçün, nümunə söyləyək. Ağıl, gözəl, qız. Ağıllı. Gözəl, qız. Neçə sözün birləşməsindən əmələ? Üç sözün, afərin. Daha bir nümunə söyləyək. Böyük. Aha. Ağıllı, oğlan. Sonra? Böyük, dairəvi, stol. Neçə sözün birləşməsində əmələ gəlir? İndi iki sözün birləşməsində əmələ gəlir sözlər söyləyək. Uzun ağac. Hündür ağac deyə bilərik. Sonra? Ağac. Sonra? Mavi göl. Bəli, sonra? Yaşıl yarpaq. Sonra? Dərəvi stol. Aferin. Yaxın mənalı sözlər haqqında danışaq. Bir-birinə mənaca yaxın olan sözlər, yaxın mənalı sözlər deyilir. Aferin. Nümunə söyləyək. Yaxın mənalı sözlər haqqında. Ağ, bəyaz. Bəli, sonra? Yaşlı sözünün yaxın mənası necə ola bilər? Qoca. Aha. Şirin sözünün yaxın mənası necə ola bilər? Şirinə daha sonra biz necə deyə bilər? Şəkər. Bəli. Sonra? Gözəl sözünün yaxın mənası necə ola bilər? Gözəl. Daha sonra biz necə deyirik ona? Gözəl qız. Daha sonra necə deyə bilərik? Qəşəng qız. Qəşəng qız. İndi isə əks mənalı sözlər haqqında danışaq. Ağ, qara. Əks mənalı sözlər nəyə deyilir? Mənaca bir-birinin əksi olan sözlər əks mənalı sözlər deyilir. Nümunə söyləyək. Oturmaq, durmaq, yatmaq, qalxmaq. Yatmaq, oyanmaq. Sonra? Cavan, əks mənası necə olacaq? Yaşlı. Sonra, gecə? Gecə, gündüz. Səhər? Səhər, gecə. Axşam. Anladın? Nağıllar haqqında danışaq. Nağıllarda nələrdən bəhs olunur? Nağıllarda xalqımızın adət ənənələrindən, arzularından, istəklərindən bəhs olunur. Afərin, neçə növ nağılımız var? Dörd. Hansı vardı? Tarixi, məşəd, heyvanlara aid. Bir də? Sehirli nağıllar. Nağıllar hansı sözlərlə başlayır? Biri var idi, biri yox idi sözlərlə başlayır. Hansı sözlərlə bitir? Göydən üç alma düşdü. Biri mənim, biri özümün, biri də nağıl danışanım. Aferin. Hansı nağılları tanıyırıq? Qırmızı papaq. Aha.
Göçek Fatime. Sonra? Cırtlan. Tık tık hanım. Tur. Bəli. Nəmi, o hansı sözlər ki, onlar həm böyük hərflə yazıla bilər, həm də kiçik hərflə yazıla bilər. Çiçək adları, heyvan adları. Məsəl üçün? Lalə, Reyhan, Nərgiz, Qızılgül, sonra? Maral, Ceyran. Nə vaxt böyük hərflə yazılır? İnsan dolan zaman böyüklə, qalan zamanlar isə kiçik hərflə yazılır. Aferin. Bəs o hansı sözlərdir ki, onlar yalnız böyük hərflə yazılmalıdır, kiçik hərflə yazıla bilməz? İnsan adları, soy adları, yer adları, ölkə adları, planet adları. Aferin. Biz hansı planetdə yaşayırıq? Yer planetində. Bizim planetimizin adı nədir? Yer. Yer, düzdür. Deməli, yer sözü necə hərflə yazılacaq? Böyük, çünki planet adıdır. Çünki planetimizin adıdır. Aferin. Bu hansı hərfdir? S hərfi, s səsi. Aferin. Buyur, oxu. Say. Səs. Sus. Sol. Hı-hı. Sır. Sir. Sir. Sonra? As, ta, us, ta, su, sa, rı. Tez-tez oxuyacaq. Su, al. Tez-tez oxuya. Su, la, sı, ra. Tez-tez oxuya. İs, ti. Sənət, səbət, sərin, su, diqqətli ol, sa, ra, tez-tez oxu, so, na, si, ni, sə, sa, bir, sa, bir, abad, sa, bir, abad. Nərmin, sa, bir, abad sözünü hecalayaq. Sa, bir, abad. Neçə hecadan ibarət? Dört. Nəyə görə dört hecadan ibarətdir? Çünki təqminə dört sait səs var. Sait səsləri göstərək sa, bir, abad sözündə. A, i, a, a. Aferin. Bu hansı hərfdir? M hərfi, m səsi. Aferin, oxuyaq. May. Man. Düz oxu. Mən. Min. Şam. Al, ma. Sürətli oxu. Su, sə, sə, ma, ma, sa, ma, ral, ma, şun. Aferin. Nəmin, birdən ona qədər sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. İndi 10'dan 1'e qədər geriyə sayaq. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. Cüt rəqəm, cüt ədədləri söyləyək. 2, 4, 6, 8, 10. Təkrə ədədləri söyləyək. 1, 5, 3, 1, 3, 5, 7, 9. Aferin. Birin iki qatı. 2. İkinin iki qatı. 4. Üçün iki qatı. 9. Üçün iki qatı. 6. Dördün iki qatı. 8. Beşin iki qatı. 10. Toplamanın yer dəyişmə qanunundan danışaq. Toplamaların yer dəyişsə cəm dəyişmir. Aferin. Toplamanın komponentlərini söyləyək. Toplan cəm. Aha. Çıxmanın komponentlərini söylə. Çıxın. Azalan, çıxılan fərq. Aferin. Zamanı biz hansı əşya vasitəsilə təyin edirik? Saat. Uzunluq ölçü vahidi? Hı.
Santimetr. Aha, parçanın uzunluğunu biz hansı əşya başlayır? Kasket. Parçanın? Başlangıcı və sonu, sonu var. Aferin. Çəki ölçü vahidi, kütlə ölçü vahidi hansıdır? Kilogram, gram. Aferin. Biz çəkini, əşyanın kütləsini hansı cihaz vasitəsilə təyin edirik? Tərəzi. Tərəzi vasitəsilə, aferin. Kilogram çoxdur, yoxsa gram? Kilogram. Gram azdır, yoxsa kilogram? Gram. Nərmin, bu necə adlanır? Ədəd 9. Buyur, ədəd 9 üzərində əməlimizi yerinə yetirək. İzahla et, izah elə. 5-dən tutub 5 addım qabağa gedəcək. İrəli gedəcək. Buyur. İrəli gedəcək. Buyur. Neçənin üstündən dayandı? 10. Sonra nə edəcək? 6 addımda geri gedəcək. Aferin. Aferin, cavab. 4. Necə adlanır bu nəlmi? Ədəd evi. Buyur. Aferin nəlmi. Qonşu ədədlər. Qonşu ədədlər, buyur. Mən bura ədədlər yazacağım. Sən onu artan sırayla yazacaqsın. Yaxşı? Artan sırayla. Artan sırayla yazanda hansı ədəddən başlayır? Kiçikdən başlayıb. Ən kiçik ədəddən. Ən kiçikdən ən böyük ədədə gedir. Bəli. Buyur. Azalan sırayla yazacaqsın. Azalan sırada böyükdən başlayıb ən kiçiyə kimi gedəcək. Aferin. Məhçul toplananı tapmaq üçün nə etməliyik? Cəmdən məlum toplananı çıxmaq lazımdır. Buyur. Mm-hmm.
Nərmin, burada x bizdə nədir? 6. Bəli, cavab 6 tapdı. Bəs x burada nədir? Bax, bu toplama əməlidir, düzdürmü? Hansı əməldir, qızım? Toplama əməli. Bəli, toplamanın kombinatını deyək. Toplama, toplama, cəm. Bax, hal-hazırda x burada bizdə nədir? Məçhul. Məçhul. Azalan. Məçhul toplanan. X burada nədir bizim? Məçhul toplanan. Aha, biz bu x-i, yəni məçhul toplananı tapmaq üçün nə etdik? Cəmlə və məlum toplananı çıxdı. Aferin, məçhul toplananı tapmaq üçün nə etdik? Cəmlə məlum toplananı çıxdı. Aferin, və salam. Çıxmanın komponentlərini söyləyək. Çıxılan komponentləri, aha, azalan, çıxılan fərq. Aysa. Buyur, məçhul azalanı tapmalıyıq. Məçhul azalan bizdə x-dir. Məçhul azalanı tapmaq üçün nə edəcəyik? Fərqlə çıxılanı, aha, toplayacaq. Nə edəcəyik? Məçhul azalanı tapmaq üçün nə edəcəyik? Fərqlə çıxılanı toplayacaq. Buyur. Hesabla. 13 üstə gəl 7. 13 üstə gəl 7. Onu qoyuruq cibimizə. Bəli. 7-nin üstünə 3 gəlir. 10. 10 da cibimizdə? 10. 10 da cibimizdə? 20. X bərabər neçə? 20. Və salam. Deməli, x-in qiyməti neçəymiş? 20. Məçhul azalan bizdə neçəymiş? 20. Bəli. Neçə eləyəcək? 13. Bəli, 13 eləyəcək. Rəqəmlər aşağıdan veriləndə nə edəcək? Aşağıdan yuxarı edəcək. Yuxarıda olanda isə yuxarıdan aşağıya gedəcək. Aha. Aşağıda olanda nə edəcək? Aşağıda olanda... Aşağıdan toplaya-toplaya gedəcək. Buyur. Aferin. Simetrik fiqurlar nəyə deyilir? Bir fiqurun düz, hər hansı bir fiqurun düz xat boyunca qatlayanda onun tərəfləri üst-üstə düşərsə, deməli bu simetrik fiqurdur. Aferin. Nərmin, bu fiqurlar necə fiqurlardır? Həndəsi fiqurlar. Birinci fiqur necə adlanır? Dörd bucaq. Birinci fiqurun necə adlanır? Kvadrat. Kvadratın necə bucağı var? Dörd. İkinci fiqur? Düz bucaq. Düz bucaqlının neçə bucağı var? Dörd. Üçüncü fiqur? Üç bucaq. Üç bucağın neçə bucağı var? Üç bucağın neçə bucağı var? Üç. Növbəti fiqur hansı fiqurdur? Darə. Darənin neçə bucağı var? Sıfır. Növbəti fiqur hansı fiqurdur? Romb. Neçə bucağı var? Dörd. Nərmin, səncə bu fiqurlar simetrik fiqurlardır? Bəli. Buyur, bu fiqurların simetriya oxunu göstər. Bəli, ortadan düz xət. Aferin. Mənim, bu simetrik fiqur deyil. Neçin? Gəl, bölək baxaq. İndi təsəvvürünə gətir. Bu hissəni, bu hissəni üstünə qatlasaq, üst-üstə düşəcək? Xeyr. Nə üçün üst-üstə düşəcək? Çünki bu simetrik fiqur deyil. Qızım, düşəcək axı. Düşəcək. Bu, bərabər tərəfli üç bucaqdır. Bu, düşəcək. Anladın? Hə.
Simmetrik oxu budur. Anladın? Bərabər tərəfli, bərabər yanlı üç bucağın simmetrik fiqurdur. Anladın? Sonra növbəti dairənin düz ortadan çəkəcəyik qızım. Düz ortadan. Bunu sən simmetri oxunu çək. Aferin. Vəssalam. Keç növbətiyə. Nənə, təbiət neçə yerə bölünür? İki. Hansılardır? Canlı təbiət, cansız təbiət. Canlı təbiətin xüsusiyyətləri nələrdir? Qidalanır, nəfəs alır, artır, məhv olur. Bəs cansız təbiətin xüsusiyyətləri hansılardır? Qidalanmır, böyümür. Qidalanmır, nəfəs almır, böyümür, artmır. Aferin. Bitkinin formaları. Bitkilər hansı formada olur? Ağac, kol, ot. Aferin. Bitkinin orqanlarını sayaq. Kökü, gövdəsi, budağı, toxumu, yarpağı, çiçəyi, meyvəsi. Aferin. Meyvələr neçə yerə bölünür? Üç. Hansılardır? Şirəli meyvələr, quru meyvələr, gilə meyvələr. Şirəli meyvələri nümunə gətirək. Alma, armud, ərik, limon. Quru meyvələri nümunə gətirək. Küstə, badam, fındıq, qoz. Bəs gülə meyvələrə nümunə gətirək? Çiyələk, üzüm, moruq, qarşı. Gülənar, gilas. Düzdürmü? Meyvələr harada bitir? Meyvələr bağdan və meşədən. Aferin, meyvələrdən nələr hazırlayırıq? Şirə, çəkilik, kompot, mürəbbə. Aferin. Nədən hansıları tanıyırıq? Tərəvəzlərdən karton, patlıcan, pomidor, xiyar, lobya, kök. Yerin altında, torpağın altında bitən tərəvəzlər hansılardır? Karton. Sonra hansı tərəvəzlər? Suğundu. Bəli. Soğan. Soğan. Sarımsaq. Sarımsaq. Bəli. Tərəvəzlər harada bitir? Bostanda. Taxıl bitkilərindən hansılarını tanıyırıq? Evimizdə hansı taxıl bitkilərimiz var? Hansından yeməklər hazırlayırıq? Buğda. Qarğıdalı, inəbaxan, bəli, qarabaşa, aferin, əsas taxıl bitkisi, mərci, düyü, üzdürmü, taxıl bitkiləri harada bitir? Tarlada. Biz bunu hansı taxıl bitkisindən alırıq? Buğda. Buğdadan, üzdür. Çiçəklərdən danışaq. Çiçəklərdən hansı dipçək çiçəklərini tanıyırıq? Dipçəkdə bitir. Kaktus. Aha. Ətirşa. Aloe. Aha. Bəs hansı bağda, parkda bitən çiçəklərdən hansılarını tanıyırıq? Çoban yastığı, qızılgül, qərənfil, lalə. Yasəmən. Nərgiz, düzdürmü qızım? Meşə ağaclarından danışaq. Palıd ağacı, şam ağacı. Sonra? Toz ağacı. Bəli, harada bitir? Bu ağaclar harada bitir? Meşədə və? Meşədə və parklardan. Aferin. Vəhşi heyvanlar haqqında danışaq. Ayı. Gəl, ümumiyyətlə deyək. Heyvanlar neçə yerə bölünür? İki. Hansılardır? Vəhşi heyvanlar. Vəhşi heyvanlar. Heyvanlar hansı yerə, neçə yerə bölünür? İki. Hansılardır? Vəhşi heyvanlar. Bir də? Ev heyvanları. Vəhşi heyvanlardan nümunə söyləyək. Ayı. Fil. Zürafə, şir. Aferin. Bu vəhşi heyvanlar.
heyvanlar harda yaşayırlar? Meşədə yaşayırlar. Aha. Neçə yerə bölünür heyvanlar qidalanmasına görə? Hansılarda? Ət yeyən, ot yeyən, hər şey yeyən. Ən böyük ot yeyən heyvan hansıdır? Fil. Bəli. Ev heyvanlarından danışaq. Hansı ev heyvanlarını tanıyırıq? Quzu, inək, qoyun, keçi, at. Ev heyvanlarının biz nə ilə istifadə edirik? Yunundan, südündən, ətindən. Onlar harda yaşayırlar? Tövlədə. Bəs ev heyvanları nə ilə qidalanırlar? Məsəl üçün, inək, quzu, at, sonra dəvə nə ilə qidalanır? Nə yeyir? Ot. Küçü, otla, bəli. Quşlar neçə yerə bölünür? İki. Hansılardır? Ev quşları, çöl quşları. Ev quşlarına nümunə söyləyək. Xoruz. Aha. Xoruz. Sonra? Ördək, qaz, toyuq. Biz ev quşlarının nə ilə istifadə edirik? Tükündən. Ətindən. Bir də nə ilə istifadə edirik? Ətini dedik. Bir daha. Biri də var. Yumurtasından. Aha. Yaxşı. Çöl quşlarına nümunə deyək. Hansı çöl quşlarını tanıyırıq? Tovuz quşu. Bəli. Kərgivin. Bəli. Ağac dələn. Tovuz quşu. Dəvə. Dəvə quşu. Dəvə quşu. Sonra köçəri quşlardan danışaq. Köçəri quşlar. Hansı quşlar köçəri quşlardır? Durna. Aha. Leylək. Qışlayan quşlardan danışaq. Ətrafımıza baxsaq, biz bir çox qışlayan quşlar görərik. Sərçə, göyərçin, sığırçın. Sonra qarğa. Qarğa. Yırtıcı quşlardan danışaq. Bayquş, kərkəz, şahin. Aferin. Həşəratlar. Həşəratlar hansı? Həşəratları tanıyırıq. Kəpənək, cırcırama. Sonra? Arı, tarakan, parabüzən. Hansı faydalı həşəratları bilirsən? Arı, ipək qurdu. Arıdan biz nə hansı faydalı götürürük? Bəs ipək qurdundan? İpək. İpək sap alırıq. Düzdür mü qızım? Uça bilməyən həşəratlar hansılardır? Hansı ki onlar uça bilmir? Tarakan. Bir də? Qarışqa. Qarışqa. Suda quruda yaşayanlar hansı heyvanlardır? Suda quruda yaşayanlar. Aha. Qurbağa, ağayır. Sonra? Tısbağa, ilan, mor, su iti. Bunlar necə heyvanlar adlanır? Suda və quruda yaşayan heyvan. Aferin. Hansı hiss orqanlarımız var? Duyğu orqanlarımız, hiss orqanlarımız hansılar var? Göz, qulaq, burun. Dil. Dəri. Göz vasitəsilə biz nə edirik? Görürük. Nəyi görürük? Əşyanın formasını görürük. Rəngini, formasını, ölçüsünü. Düzdür mü qızım? Də. Qulaq vasitəsilə nə edirik? Eşidirik. Nəyi eşidirik? Səsləri eşidirik. Səslər neçə yerə bölünür? İki. Hansılardır? Təbii səslər, süni səslər. Təbii səslər hansı səslərdir? Quşların səsləri, şümşəyin səsləri. Yəni təbiətdən gələn səslər, düzdür mü? Və süni səslər hansılardır? İnsanın əlindən gələn səslər. İnsanın yaratdığı səslər. Məsəl üçün? Mahnının səsi. Musiqi səsi. Musiqinin səsi. Sonra? Maşının səsi. Əşyalar nədən hazırlanıb? Məsəl üçün, stol nədən hazırlanıb?
hazırlanır? Taxtadan. Stəkan nədən hazırlanır? Şüşədən. Top nədən hazırlanır? Rezindən. Kəmərimiz, ayaqqabılarımız, qab-qacaqlarımız, qazan, ləyən, qaşıq, çəngər, dəmirdən. Bəs qələm? Plastikdən. Geyindiyimiz paltarlar nədən hazırlanır? Parçadan. Hansı məktəb əşyalarını tanıyırıq? Çanta, qələm, karandaş, qələm gətirən, alibon, qətkət. Aferin. Biz məktəbə gedərkən özümüzlə top apara bilərik? Xeyr. Nə üçün? Çünki oyuncaqdır. Məktəb ləvazimatı deyil, düzdürmü? Hansı əmək alətlərini tanıyırıq? Bel. Aha. Vintacar, kəlpətin. Dırmıq. Bəli. Çəkiclə biz nə edirik? Çəkiclə biz misvarı vururuq. Mişarla nə kəsə bilərik? Odun. Taxtanı. Taxtanı. Nə kəsirik mişarla? Taxta. Bəli. Bəs balta ilə nə edirik? Balta ilə. Aha. Nəyi doğruyuruq? Odunu. Bəli. Məktəb, otel, mehmanxana, market. Bunlar birlikdə nə adlanır? Nə adlanır? Tikililər. Nə adlanır? Tikililər. Bəli. Bu tikililəri tikmək üçün biz hansı əmək alətlərindən istifadə edə bilərik? Bel, vintacar, kəlpətin. Aferin. Bəs hansı tikinti materiallarından istifadə edə bilərik? Siment. Az sağ ol. Sonra? Torpaq. Sonra? Kərpic. Kərpic. Müxtəlif boyalardan istifadə edə bilərik. Nərmin, sizin evinizdə hansı mebel əşyaları var? Hansı? Mətbəx mebeli. Mətbəx mebelləri, sonra mebeli, sonra? Yataq otağımızda hansı mebellər yerləşə bilər? Dolab. Aha. Çarpayı. Aha, sonra? Sonra nə yerləşə bilər? Stoldu, lampa. Bəli, aferin. Ərzaqlar neçə yerə bölünür? Üç. Hansı vardı onlar? Süd məhsulları, un məhsulları, ət məhsulları. Aha, yəni süddən düzələn məhsullar, süddən düzələn ərzaqlar, süddən düzələn, undan düzələn ərzaqlar. Ətdən düzələn. Ətdən düzələn ərzaqlar hansılarda olar? Məsəl üçün, süddən düzələn ərzaqlar hansılarda? Qatıq. Pendir, yağ. Yaxşı, bəs bundan düzələn alınan ərzaqlar hansılardır? Verməşir. Aha. Çörək. Müxtəlif şirniyyat məhsulları, düzdür mü qızım? Aha. Ətdən düzələn ərzaqlar hansılardır? Kalbasa, sosiska. Sonra? Toyuq əti. Balıq əti. Düzdürmü? Elektrik əşyaları. Komputer, mikser, ütü, soba, çılçıraq, şirə çəkən, soyuducu. Bütün bu əşyalar nə ilə işləyir? Elektrik vasitəsi ilə. Bəli, əgər elektrik olmasa biz bu əşyaları işlədə bilərik? Xeyr. Xeyr. Musiqi alətləri neçə yerə bölünür qızım? Dörd. Hansılardır? Simli, dilli, zəb. Bir də? Nəfəs. Nəfəs musiqi alətlərini nümunəsə ilə? Balaban, zurna. Dilli musiqi alətinə nümunə söylə. Röyal, piyanino. Bir də? Qarmon. Aha. Zəb alətlərinə nümunə söylə. Nağara, qoşu, nağara, zəb. Sümlü musiqi alətləri hansılardır? Gitara, saz.
Kifayətdir. Bax, sənə indi deyəcəm. Avtobus, qatar, taksi, cəmi, velosiped, təyyarə, metro, bütün bunlar nə adlanır? Nədir bunlar? Nəqliyyat vasitələri. Nəqliyyat vasitələri neçə yerə bölünür? Hansı nəqliyyat vasitələri taxır? Yer altı. Yer altı. Yer üstü. Yer üstü. Hava, su. Bəli, su nəqliyyat növləri, vasitələri hansılardır? Kater, qayıq. Hava. Vertolyot, təyyarə. Yer altı. Nəqliyyat vasitəsi? Yerin altı ilə gedən nəqliyyat vasitəsi hansıdır? Metro. Bəs yer üstü nəqliyyat vasitəsi hansıdır? Maşın, avtobus. Yaxşı, bir nəqliyyat vasitəsi də var. Dəvə, at, sonra? Fil. Fil. Bu nəqliyyat vasitəsi necə adlanır? Necə vasitəsidir? Bu necə nəqliyyat vasitəsidir? Canlı nəqliyyat vasitəsi. Təbii deyəndə nə anlayırsan, süni deyəndə nə anlayırsan? Süni deyəndə insanın yaratdığı şey. İnsandan gələn, insan yaratdığı hər bir şey. Bəs təbii deyəndə nə anlayırsan? Təbii deyəndə təbiətdən. Təbiətdən gələnlərdir. Səma cisimləri hansılardır? Səma cisimləri. Aha. Günəş, ay, ulduz. Biz bütün bunlara planetlər, düzdürmü? Planetlər də səmada yerləşir, düzdürmü? Biz bütün bunlara səma cisimlərinə nə vasitəsilə baxırıq? Teleskop. Bəli. Nə yerin quru və sulu sahələrindən danışaq. Yerin quru sahələri hansılardır? Meşə, bağ, səhra, tarla. Bəs sulu sahələri hansıdır? Su sahələri hansıdır? Dəniz, göl, çay, bulaq, şəlalə. Aferin. Neçə fəsilimiz var elimizdə? 4. Hansı fəsillərdir? Yaz, yay, payız, qış. Aferin. Yayda, yazda təbiət nə edir? Yazda təbiət oyanır. Yayda bəs təbiət nə edir? Bəs yayda nə edir təbiət? Havalar isinir. Havalar isinir. Təbiət çiçəklir, açır, yamyaşıl olur hər tərəf, düzdürmü? Bəs payızda təbiət necə olur? Payızda yarpaqlar tökülür, aha, hava soyuyur. Bəli. Gün necə olur? Qısalır. Qısalır. Gecələr? Necə olur? Uzanır, aferin. Bəs qışda? Qışda hava soyuq olur. Təbiət nə edir? Yatır. Qış yuxusuna gedir, düzdürmü? Qış yuxusuna gedir. Elimizdə neçə ayımız var? 12 ayımız var. Hansılardır sayaq? Yanvar, fevran, mart, aprel, may, iyul. İyul, avqust, sentyabr, oktyabr, noyabr, dekabr. Hal-hazırda biz hansı aydayıq? Sentyabr. Həftəmizdə neçə gün var? 7. Hansılardır? Bazar ertəsi, çərşənbə axşamı, çərşənbə, cümə axşamı, cümə, şənbə. Bir də? Bazar. Aferin. İndi hal-hazırda bugün bizim həftəmizin hansı günüdür? Çərşənbə. Günümüzün hissələri neçə hissədən ibarətdir günümüz? 4. Hansılardır? Səhər. Aha. Günorta. Aha. Axşam. Bir də? Gecə. Gecə. İndi hal-hazırda biz günün hansı hissəsindəyik? Axşam. Bəli, axşam hissəsindəyik.